Mənim göstərişimlə mənzil proqramına vətən müharibəsi qəhrəmanlarını da biz daxil etdik. Onların bir qismi ölümündən sonra bu yüksək ada layiq görülübdür. Şəhid kimi onların ailələrinə dəstək veriləcək və digər vətən müharibəsi qəhrəmanlarına dövlət tərəfindən keyfiyyətli geniş mənzillərin verilməsi də artıq başlamışdır. Və 90-a yaxın vətən müharibəsi qəhrəmanımız var. Ardasa onların 95-97%-ni artıq mənzillər verilib. Yəni dövlər imkan daxilində bu işləri görəcək və biz buna daha geniş prizmadan yanaşırıq. Təkcə müharibə əlilləri yox, bütövlükdə əlili olan şəxslər dövlət tərəfindən daha böyük qayğı ilə əhatə olunmalıdır.